Azərbaycan müstəqilliyini qazanan gündən hər sahədə yeniliklər və yeni yanaşmalar ortaya çıxmağa başladı. Telejurnalistika sahəsi yeni sahə olmasa da, yeni yanaşma gətirən bir neçə jurnalist bu sahədə önə çıxmağa bacardı. Onlar rahatlıqla hamının çəkindiyi məmurlara sual verə bilir, açıqlamalar istəyir və hadisəyə olduğu kimi qiymət verməsi üçün tamaşaçıya yerindən reportaj hazırlayırdılar. Bu gənclərin öndə gedəni mərhum milli qəhrəman Çingiz Mustafayev oldu. Günümüzdə də telejurnalistika sahəsi çox inkişaf edir. İkinci Qarabağ müharibəsi və dünyanın bir çox yerlərində baş verən hadisələri operativ olaraq işıqlandıran bir çox jurnalistlərimiz var və yetişməyə də davam edir. Növbəti Space Award mükafatı jurnalistika sahəsində əvəzsiz xidmətlərinə görə təqdim ediləcək. Mükafatı təqdim etmək üçün Azərbaycan Respublikasının əməkdar jurnalisti, Xalq qəzetinin baş redaktoru Əflatun Amaşovu səhnəyə dəvət edirik. Dinleyin. Real TV, Mirşahin Ağayev. Buyurun. Təşəkkür edirəm həm mükafata görə, həm bugün Azərbaycanda mövcud olan ən uzun ömürlü müstəqil telekanala və bu kanalın təbii ki, ən uzun ömürlü tamaşaçılarına görə, dinləyicilərinə görə. Vado bizim dostumuzdur və Vado Karovini mən çoxdan tanıyıram. Hesab edirəm ki, Azərbaycanda normal zövq göstəricilərinə malik çox az insandan biridir və mən çox sevinirəm ki, Azərbaycan dövlətinin məni layiq bildiyi mükafatlardan sonra belə bir mükafatı qəbul edirəm. İşimiz işıqla bağlıdır. Bir qayda olaraq yazısını dərc elətdirən müəllifə deyirlər ki, filan kəsin əsəri, kitabı işıq üzü gördü. Əslində, bizim işimiz daha çox layiqdir ona, işıq üzü görmək. Çünki kinoçuların işi, kino əməkdaşlarının, kino zəhmətkeçlərinin işi qaranlıq üzü görür. İşıqlar sönür və film başlayır. Bu baxımdan işığın bütün növlərini özündə cəmləşdirən bir camiyənin nümayəndəsi tək, işığa az çox aidiyyəti olan hər bir həmkarıma təşəkkür edirəm və bu mükafatı Azərbaycan mediasında çalışan bütün həmkarlarıma həsr edirəm. Sağ olun.